Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Salam əziz dostlar, Jetor Avtomobil Mərkəzindən sizi salamlayırıq. Bugün bizim mövzumuz sürücülük hüququnun məhdudlaşdırılması ilə bağlı sürücüləri məlumatlandırmaqdır. Sürücülük hüququ hansı hallarda məhdudlaşdırılır və məhdudiyyət zamanı sürücüdən nələr tələb olunur? Bu barədə məlumat verəcəyik. Sürücülük hüququnun məhdudlaşdırılması birinci növbədə 20 və daha çox bal yığıldıqda baş verir. Şəxs cinayət xarakterli yol nəqliyyat hadisəsi törətdikdə baş verir. Eyni zamanda avtoxuliganlıq, spirtli içkinin təsiri altında və yaxud da narkotik vasitələrin təsiri altında nəqliyyat vasitəsini idarə etməkdə və digər ağır xətalar törətdikdə sürücülük hüququ məhdudlaşdırıla bilər. Bir çox hallarda sürücülük hüququ məhdudlaşdırılarkən sürücülər nə etməli olduqlarını bilmirlər və adətən bu səhvi bir çox sürücülər edir. Bu nədən ibarətdir? Sürücülük hüququ məhdudlaşdırılır və sürücülər sürücülük vəsiqəsini təhvil vermirlər və elə bilirlər ki, sürücülük vəsiqəsi onların üzərində qaldıqda yol polisi onlara hər hansı bir tədbir görməyəcək və yaxud da sürücülük vəsiqəsini təhvil vermək bir faciədir, sonra onu geri ala bilməyəcək. Xeyr, belə bir problem yoxdur. Problem ondadır ki, siz sürücülük hüququnuz məhdudlaşdırıldığını bildiyiniz halda mütləq sürücülük vəsiqəsini yol polisinə təhvil verməlisiniz. Bu, yol patrul xidməti haqqında təlimatda da göstərilir. Təlimatın 9-cu maddəsində aydın şəkildə yazılıb. Sürücülük hüququ məhdudlaşdırılmış şəxsin sürücülük hüququ məhdudlaşdırılması ilə bağlı müddətin axımı o vaxt başlayır ki, siz sürücülük vəsiqəsini polisə təhvil verirsiniz. Şəxs sürücülük hüququnun məhdudlaşdırıldığını bilirsə, bu barədə mütləq yol polisinə müraciət etməlidir, sürücülük vəsiqəsini təhvil verməlidir. Təhvil verdiyi gündən onun müddəti hesablanır. Deyək ki, siz 6 ay sürücülük hüququna məhkum etmə cəzası almışsınız və yaxud da 1 il müddətinə, bunu mütləq vəsiqə təhvil verildiyi gündən hesablanır. Və indi bir çoxları, belə deyək də, dırnaqarası özünü ağıllı hesab edir. Polisə məlumat ötürür ki, mən sürücülük vəsiqəsini itirmişəm. Qanun deyir ki, itirmişsinizsə, itirilməsi barədə ərizə yazırsınız, yenə müddət həmin ərizə yazdığı gündən hesablanır. Ona görə variantlar axtarmaq lazım deyil. Sürücülük hüququ məhdudlaşdırıldığı halda mütləq sürücülük vəsiqəsini təhvil vermək lazımdır. Qanunvericiliyə görə bir il müddətinə məhdudlaşdırma varsa, heç bir imtihan tələb olunmur. Bir ildən sonra gedib vəsiqəni təhvil ala bilirsiniz özünüz üçün. Əgər bir ildən artıq müddətə məhdudlaşdırılıbsa, o zaman sürmə imtihanı tələb olunur. Siz avtomobili sürmək vərdişləri ilə bağlı imtihan verəcəksiniz. Amma bizim başqa bir problemimiz də var. Ən ciddi problem budur ki, sürücülük hüququ məhdudlaşdırılarkən bir çox sürücülərə məlumat verilmir. Məhkəmələr bir səhv addım atır. Şəxsin barəsində məhkəmə baxışı keçirilir. Deyək ki, avtoxuliganlıq eləyib, sürücülük hüququ məhdudlaşdırılmalıdır, spirtli içkinin təsirində olub və s. Və yaxud da hər hansı bir başqa bir xəta ilə bağlı eyni zamanda 20 və daha artıq bal toplamaqla belə halda iş göndərilir məhkəməyə. Eyni zamanda nəqliyyat vasitəsini idarə edərkən xəta törədib, 3 ay ərzində cərməni ödəməyibsə, sürücülük hüququ məhdudlaşdırılması məsələsi gündəmə gəlir. Yenə də işə məhkəmə baxır. Məhkəmələr vətəndaşın məlumatı olmadan, iştirakı olmadan prosesi həyata keçirir və sürücülük hüququ məhdudlaşdırılması barədə qərar çıxarır. Bu qərar barədə vətəndaşa da heç bir məlumat verilmir. Mərkəzi informasiya sisteminə məlumat ötürülür. Sürücü artıq sürücü olmayan şəxs kimi qəbul olunur və bu adam yolda avtomobil idarə edərkən deyək ki, 10 manatlıq qayda pozuntusuna yol verir sürət həddini aşdığına görə, amma ona 100 manat cərimə gəlir. Təkrar xəta törədildikdə 300 manat cərimə gəlir. Bax, bu biraz qanunsuz hərəkətdir. Şəxs hansısa formada məlumatlandırılmalıdır. Bütün hallarda məhkəməyə dəvət olunmalıdır. Məhkəmə prosesində vətəndaş iştirak eləməlidir və orada da aydın şəkildə ona hökm elan olunmalıdır ki, sizin sürücünün hüququnuz məhdudlaşdırıldı. Və yaxud da bugün informasiya texnologiyaları o qədər inkişaf edib ki, sürücünün məlumatlandırılması prosesi həyata keçirilməlidir. İnzibati Xətalar Məcəlləsində də, yol hərəkəti haqqında qanunda da sürücülərin məlumatlandırılması ilə bağlı kifayət qədər geniş mexanizm var. Sürücülər mütləq məlumatlandırılmalıdır ki, ən azından SMS formasında, mail adreslə və yaxud da ünvana məktub göndərməklə ki, sizin sürücülük hüququnuz məhdudlaşdırılıb, xahiş edirik, sürücülük vəsiqəsini təhvil verin. Əks halda sizin
sürücülük hüququnuzun məhdudlaşdırılması ilə bağlı müddətin axımı dayandırılır. Bunu şəxs biləndən sonra əlbəttə gətirib vəsiqəni təhvil verəcək. Amma şəxsin heç bir məlumatı olmur və kimsə onu yolda saxlayır və yaxud da cərimə yazır, elektron qərar və s. və onda məlum olur ki, vətəndaşın sürücülük hüququ məhdudlaşdırılıb. Ona görə bütün hüquq və vəzifələr obyektiv şəkildə tətbiq edilməlidir, izah olunmalıdır. Bizim buraxılışımızın sponsoru Jetor avtomobilləridir. Gördüyünüz bu Jetor X90 avtomobili 1.6 mühərrikə malikdir. Benzin 92-dir. Qiyməti 54.700 manata, 197 at gücü ilə bu avtomobili Jetor Azərbaycandan əldə edə bilərsiniz. Babək prospektində ünvanı aşağıda görürsünüz. Müraciət edə bilərsiniz və bu gözəl avtomobilə sahib ola bilərsiniz. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Avtomobil dünyasında fərqli bir təcrübəyə sahiblənin. Sürətin keyfini yaşayın. Müasir rahatlığı hiss edin və hər səfərinizi özəl bir maceraya çevirin. Gələcəyi idarə et.